Müranə Səidə Dadaşova atası, mərhum xalq artisti Rəfail Dadaşov barəsində danışaraq göz yaş töküb. Olay yazır ki, sənətçi o öz verişində qonaq olar­kən valideynini itirdikdən sonra yaşadığı çətin günlərdən söz açıb. Hara gedirdi, zəng edib soruşurdu ki, necəsiz. Telefonunu heç vaxt söndürməzdi. Bir dəfə rayona getmişdi, gecəyə də qayıdıb evə gəldi. Telefonum heç vaxt susmurdu. Düşünməzdim ki, telefonum nə zamansa susar. Çox gözləyirəm o zəngi. Atam son nəfəsində Vahid dayıma dedi ki, qızım sənə əmanətdir. O yığanda təsəkkünlük tapıram. Deyirəm ki, atamın vəsiyyətidir. Atamın nömrəsini heç kimə vermirəm, özümdə saxlayıram. Bir dəfə açdım, səhvən qardaşıma o nömrə ilə zəkkət etdi. Qardaşım pis oldu, dedi bacı qurban. Bir də o nömrəni işlətmə. Qeyd edək ki, Rəfail Dadaşov 2020-ci ildə vəfat etmişdir.